Qarabağda həbs edilən erməni cinayətkarlarının cinayət işi məhkəməyə göndərilib. Baş prokurorluğun yaydığı məlumata görə, cinayət məcəlləsinin müxtəlif maddələri ilə hərbi prokurorluqda cinayət işinin istintaqı zamanı əsirlərin və beynəlxalq humanitar hüquqla müdafiə olunan digər şəxslərin girov saxlanılması, onlara işkəncə verilməsi, qəddər və qeyri-insani rəftar edilməsi faktları müəyyən olunub. Cinayət işi məhkəməyə göndərilənlərdən biri də Ermənistan Respublikasının vətəndaşı 1969-cu il təvəllüdlü Ludvik Mkrtişandır. O Azərbaycan Resp... Respublikasının Dağlıq Qarabağ bölgəsində yaşayan, Habelə Ermənistan Respublikasından gəlmiş millətçi ermənilərdən ibarət yaradılmış silahlı qrupların fəaliyyətində iştirak edib. Onlarla Qabaqçadan əl bir olan bir qrup şəxsalında cinayət əlaqəsinə girərək 1991-ci il iyul ayında Xocalı şəhəri yaxınlığındakı Ballıcı adlandırılan meşədə Giv götürüb qanunsuz olaraq azadlığı məhdudlaşdırılmış Azərbaycan vətəndaşına Habelə 13 sentyabr 1999-cu il tarixində Göranboy rayonunun Tapkaraqoyunlu kəndi ərazisində girov götürülərək Ermənistanın paytaxtına gətirilib və həmin şəhərdə yerləşən hərbi hissələrin birində qanunsuz saxlanılan mülki şəxsin tərcüməçisi kimi ona müxtəlif işgəncələr verilib. İstin Taqla Lüdvik Mqirtçan tərəfindən daha 11 nəfər əsir götürülmüş. Azərbaycan Respublikası vətəndaşının müxtəllif vaxtlarda Xocavənd və Ağdərə rayonları ərazisində, Şuşa həbsxanasında və Ermənistanın İrəvan şəhərində qanunsuz saxlanıldığı yerlərdə döyülərək müxtəlif xarakterli işgəncə gələrə məruz qaldığı və Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbi qulluqçusunun avtomat silahdan atəş açlaraq öldürüldüyü müəyyən edilib. Lüdvig Mıqırdçan 20 oktyabr 2020-ci il tarixində Füzuli rayonunun Məlikçanlı kəndi ərazisində silahlı qüvələrimizin hərbi qulluqçuları tərəfindən saxlanılaraq ələ keçirilib. Aparılmış istintaq tədbirləri nəticəsində Lüdvig Mıqırdçanla birlikdə Azərbaycanlılara qarşı amansız rəftar edərək onlara işgəncə verən Ermənistan vətəndaşı 19 167-ci il təvəllüdlü Alyoşa Xosrovyanın da cinayətkar əməlləri ifşa olunub. Onun 5 nəfər Azərbaycanliyə həbslikdə olduqları müddətdə işgəncə verməsi, onlara qaddar və qeyri-insani rəftar etməsi müəyyən edilib. Alyoşa Xosrovyan 1994-cü ilin aprel ayında Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin əsir düşmüş sabiq əskərini Xocavənd rayonunun Ağbulaq kəndindəki yaşayış evlərinin birində qanunsuz olaraq saxlanılan zaman qondarma dağlıq Qarabağ Respublikasının müdafiə naziri Samvel Babayan üçün həmin kənddə evin tikintisində ağır işlərin görülməsinə məcbur edib və ona müxtəlif dərəcəli xəsarətlər yetirib. Alyoşa Khosrovyan Azərbaycan Respublikasının ərazisində kəşfiyyat xarakterli hərəkətlər apararkən 3 oktyabr 2020-ci il tarixində Azərbaycan silahlı bölmələrinin hərbi qulluqçuları tərəfindən ələ keçirilib. Lyudvik Mkirtçan və Alyoşa Khosrovyanın Cinayət Məcəlləsinin işgəncə, müharibə qanunlarını və adətlərini pozma, qanunvericiliklə nəzərdə tutulmuş silahlı birləşmələri və ya qrupları yaratma, Azərbaycan Respublikasının dövlət sərhəddinə qanunsuz olaraq keçmə və digər maddələr üzrə cinayət işi açılaraq barələrində həbs qəti imkan tədbiri seçilib. İş üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün Bakı hərbi məhkəməsinə göndərilib.